Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliyi Prezident İlham Əliyevin imzaladığı ve əhalinin sosial rifahının yaxşılaşdırılması sahəsində əlavə tədbirlər haqqında sərəncamı ilə bağlı məlumat yayıb. Marca Az xəbər verir ki, məlumatda minimum aylık pensiyanın məbləğinin 16.7% artırılarak 240 manatdan 280 manata çatdırılacağı qeyd edilir. Bu artım 100 min edək pensiyasını əhatə edəcək. Sərəncamla minimum aylık əmək haqqı 1 yanvar 2023-cü ildən 15% artırılarak 300 manatdan 345 manata çatdırılır. Dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin aylık tarif maaşları da bir ay müddətində bu sərəncama uyğunlaşdırılacaq və minimum əmək haqqı artımı vahid tarif cədvəlinin bütün pillələri üzrə əmək haqlarında artımları təmin edəcək. Ümumilikdə minimum əmək haqqı və vətəcə üzrə işləyənlərin əmək haqqı artımı 700 min nəfəri əhatə edəcək. Yeni sərəncama əsasən minimum pensiya 280 manata çatdırılacaq, müavinət və təqaüdlər artırılacaq. Bununla bağlı Nazirlər Kabineti təkliflərini 10 gün müddətində hazırlayaraq dövlət başçısına təqdim edəcək.